Hakim Gürcü Arzusu Demokratik Gürcistan Partiyası Tbilisi'de seçki öncesi aksiya keçirib. Rustaveli prospektinde keçirilen aksiyada partiyanın qurucusu ve fəxri sədri Bitsina İvanişvili, partiyanın sədri İraqli Qaribaşvili, başnazir İraqli Kobaxitsi, parlamentin sədri Şalva Papuaşvili ve 10 minlərdən insan iştirak edib. Aksiyanı partiyanın baş katibi Tbilisi şəhərinin meri Kaxa Kaladze açıb. Qeyd edək ki, aksiyanın ala qədər bəzi küçələrdə nəqliyyatın hərəkəti məhdudlaşdırılıb. Kvemo kartili bölgəsindən, Qaxeti bölgəsindən, Şida kartili bölgəsindən, bizim bölgədən Dmanisi rayonu, Bolnisi rayonu, Marneuli, Rustavi, Qardabani, Tetriçxaru, bütün Azərbaycanlıların yaşadığı rayonlardan bugün buraya çoxlu sakinlər gəlib, vətəndaşlar gəliblər və onların gəlməkdə məqsədi bir daha hakim partiya dəstəyini göstərməkdir. Mən ümidvaram ki, bu böyük, möhtəşəm dəstəyi biz 26 oktyabr günü seçkilərdə nəticəsində görəcəyik. Gürcüstanın hər bir bölgəsindən bugünkü günü hakim partiyanı, Gürcü arzusunu dəstəkləyən minlərlə insan görürük. O cümlədən Azərbaycanlıların kompakt yaşadığı bölgələrdən, hər bir yerdən bugünkü gün hakim partiyanı dəstəkləməkdən ötürü hər kəs buraya buyruqlar.